Gəncə şəhərində uşaq qızdırmadan ölüb. Qalan News xəbər verir ki, 2014-cü il təvəllüdlü Abdullayeva Zəhra Ramiz qızı qızdırma diaqnozu ilə Gəncə yolxucu xəstəliklər xəstəxanasına gətirilib. Xəstəxananın baş həkimi İradə Dəmirova açıqlamasında bildirib ki, uşaq xəstəxanaya gətiriləndə artıq ölmüş olub. Xəstəyə Nurəngiz həkim baxıb. Həkim uşağın öldüyünü görərək polisə məlumat verib. Uşaq bizə Gəncə Dəmiryol xəstəxanasından gətirilib. Faktla bağlı Gəncə şəhər prokurorluğunda araşdırma aparılır.